Diqqət edin. Belə bir tədbir oldu. Bunu danışım sizə. Qafqaz Müsəlmanları İdarəsində tədbir oldu. Deməli, həmən tədbirdə Buzovna ağsaqqallarından biri iştirak edir. Ulu Öndər Azərbaycanda pirlərin, məscidlərin təmiri ilə xüsusən məşğul olub. İndi də məsələn xanım, prezident məşğuldur. Buzovna cəmaatı Ulu Öndəri çağırır ki, əli ayağı ziyarətgahına. Bunu o adam danışır və sağdır da, yəni lazım olsa sonra adını deyərəm. O tədbirdə cəmaatın arasında danışıb, tək mənim qulağıma danışmıyor. Deməli, Ulu Öndərə çıxış olur, deyirlər ki, Buzovnada belə bir şey var və Buzovna cəmaatı sizi görmək istəyir Buzovnada. Bu da çox ağıllı adamdır axı, yəni necə deyirlər, təkrar olunmaz insanlardan biridir. Siyasətində, biliyində, filanında. Bu hara getməlidir? Mifə ya bir reallıq olan bir şey? Məsələn, filan rayonda bəxt ağacı var. Bəxt ağacı nədir filan? Bu, yəni belədir, boş. Ora, məsələn, ictimai böyük bir statuslu bir adamı aparıb onun ətrafında dayansın, şəkil çəkilsin, filan olsun, mediada paylaşım olsun. Nədir ağac? O getməz axı ora. Onun ora getməsi də düzgün deyil. Soruşur ki, bunun bir əsli kökü, məsələn, belə bir şey varmı ki, mən ora gedim? Və Ulu Öndərin qəbuluna da oradan əsli buzovnalı olan bir professor gedib görüşə ki, kənd ağsaqqalları adından mən gəlmişəm, belə bir istəyimiz var. Çox ağıllı sual verir adama. Adam da professordur da, aleyküm salam. Çox gözəl bir cavab verir. Deyir, cənab prezident, siz səyahətləriniz olur da, çıxış, yürüşlər olur, səfərlər olur. Bu səfərlərin hamısı mı, deyək, məsələn, AzTV ilə, filanla yayımlanır, çəkiliş olur, hamısının çəkilişi olur? Deyir, xeyr, yəni ki, o əhəmiyyətlilər, onlar müşahidə olunur mətbuatla, mediayla, filanla. Amma məsələn, istirahətə gedir, həkimə gedir və yaxud bağa gedir, qızının evinə gedir, oğlunun evinə gedir. Bu, yəni, filan yerə getdi, oğlunun evinə getdi, qızının evinə getdi, çəkək, paylaşaq. Onlar nədir? Mətbuata düşmür. Deyir, elədir ya yox? Deyir, bəli, belədir. Deyir, Həzrət Əlinin də Azərbaycana səfəri bu qəbildən olub. Rəsmi səfər olmayıb. Deyir, prezidentin elə xoşuna gəldi bu söz. Elə içindən bir gülmək, sevinc gəldi Ulu Öndərə ki, və bu adama da belə əlini sıxıb bir səmimi bir söhbət olub və sonra Buzovnaya Ulu Öndər gedib əli ayağına ziyarətgahına. Bax, diqqət edin, mən buna başqa cür cavab verim. İndi bu öz səviyyələrinə uyğun, indi alim adam, o böyük bir siyasət adamı. Dini baxımdan yanaşmaq necə olacaq? Biz, əqidəmiz belədir ki, Allahın sevdiyi bəndə, əgər özünü Allaha sevdirə bildisə, o xariqül adə işlər görə bilər. Yəni, kim bunu inkar eləsə, o adam müsəlman deyil. Yəni, bir nəfər desə ki, Peyğəmbər ümmətindən hər hansı bir kəlmə-i şəhadəti deyən şəxs suyun üstündə yeriməsi bu xurafatdır, mifti və yaxud əlin çəkdi bir xəstə sağaldı, bu lətifədir və yaxud məsələn Qaynar suya əlin saldı, yanmadı, bu nağıldır. Xariqüladə işləri görməsi müsəlman ümmətində, müsəlmanın əqidəsi budur, mümkündür. Amma sən eləyə bilirsənmi? O müzakirədir. O nədir? Müzakirədir. Amma bu həqiqətdirmi dində? Bəli. Bir nəfər desə ki, yox, məndən söhbət eləsin. Mən ona faktları təqdim eləyim. Adam ya sünni olmalıdır, ya şiyə. Əgər bu təməl nöqtəni inkar eləyirsə ki, Peyğəmbər ümmətindən kəlmə-i şəhadəti deyən adam, salih bir bəndə, xariqüladə iş görməsi mümkündür, haramdır, bidətdir, belə bir şey dində yoxdur, həmin adam qanmazdır. Bunu inkar eləyən nə sünnüdür, nə də şiyə. O özü üçün bir, belə deyə də, kimsədir. Bu müzakirə obyekti deyil ki, məsələn, qurumuş bir ağacdır, bir yaşıllığa bir ümidi olmayan bir ağacdır, quruyub. Peyğəmbərimizin ümmətindən bir salih bəndə gəlir, əlin qoyur ağacın üstünə, Allahı çağırır ki, ya Allah, bu ağaca meyvə ver. Əgər desin ki, yox, mümkün deyil, çünki ağac quruyub, qış ayında bu meyvə verəsi də deyil, yenə yayda, payızda, filanda, baharda biraz yeri var da, qışda qar dizəcən və sən istəyirsən ki, bu ağac meyvə versin və yaşıllaşsın. Bu xurafatda nağıldır. Demək, sən din əhli deyirsən, sən dindar deyirsən. Bu müzakirə mövzusu deyil. Hələ bu salih bəndə. İndi gəlirik seçilmişlərə, Allahın seçilmiş bəndələri. Allahın seçilmiş bəndələri uzaq məsafəni göz qırpımında qət eləyə bilər ya yox? Sizə nağıl danışmayacağam, sizə Quran danışacağam. Quran, Allahın kitabı, Qur'an-ı Kərim. Peyğəmbər olmayan şəxs, peyğəmbər olsa yenə bir barmağı yeri var ki, möcüzədir də, peyğəmbərlərdə olar. Amma peyğəmbər ümmətindən kəlmə-i şəhadəti deyib, əşhədü ən la iləhə illallah, innə Süleymanə Rəsulullah, bu kəlmə-i şəhadəti deyən o eləyə bilməz. Yox, yenə Quranla düz gəlmir. Ayə belədir. Süleyman əleyhissalam deyir ki, kim Bilqeysin ərşin, taxt-tacını qoyar mənim qarşıma. Birinci, cin tayfasından olan ifrit. O ifritə kəlməsi Quranda var, ifrit. İfrit dedi, cinin bir deyil, növüdür. Mən gətirərəm. Peyğəmbər soruşur ki, nə vaxta? Mən tez istəyirəm, ha. Cin deyir ki, qəblən təqumə min məqamik. Ayənin məzmununu deyirəm. Yerindən qalxmazdan öncə. Bax, məsələn, indi mən oturmuşam burada. Neçə saniyə lazımdır mənə? 2 saniyə, 3 saniyə. 3-4 saniyə gətirirəm. Peyğəmbər razılaşmır. Ay kişi, 3-4 saniyə. Yox. Sonra kimin nə təklifi var? Hə, bir nəfər qalxır, nə peyğəmbərdir, nə də bir şey. Heç kim. Adı budur. Heç kim. Heç kim qalxır, deyir, mən gətirərəm göz qırpımından öncə. O da öncə deyir, bu da öncə deyir. Onda oturduğun yerdən qalxma saniyələrində, busa göz qırpımından öncə. Göz qırpımında yox ha. Gör zaman nə qədər daralır. Göz qırpımında gecdir. Yəni göz qırpmaq üçün yenə də saniyənin yüzdə neçəsini bölüb bir şey çıxartmaq olar. Öncə, yəni beyindən əmr gəlir göz qapağına, əzələsinə ki, açıl. O çatmamış minbər boyda, hələ bu kasıb yana bir şeydir də, taxtadır. İndi o vaxtı yer kürəsinin çox hissəsinə hakimiyyəti olan Bilqeysin taxtacı, ləl, cəvahirat, qızılı, gümüşü, dəmiri, dümürü, bərbəzəyi göz qırpımından öncə gətirmək nağıldır ya yox? Xurafatdır ya yox? Hə, imansızsın, nağıldır. Anekdot, lətifə, boş-boş şeylər. Amma Qurandır. Quran deyir ki, gətirdi. Peyğəmbər onu qabağı qarşısında görəndə dedi, bu Allahın bir fəzl və bərəkətidir. Adam gətirir, Peyğəmbər deyir. Adi, heç kim, dedim axı, adı heç kimdir. Heç kim, təbii ki, əşhədü ən la iləhə illallah, əşhədü ənnə Süleyman Rəsulullah. Və imanında salih bəndədir. Və gətirir də, sözü çox söz deyə bilərsən. Mən də eləyərəm. Deməli, Peyğəmbər ümmətində kim desə ki, həmən bu Süleyman əleyhissalamın ümmətindən olan bir nəfər ağır bir cismi uzaq bir yerdən Peyğəmbərin qarşısına zamanı sındırıb gətirib qoydusa, bizim Muhammed ümmətində sallallahu aleyhi və aleyhi və səlləm buna eləyəsi bir adam yoxdur Peyğəmbərdən başqa, adam imansızdır, Quran əhli deyil. Deməli, Həzrət Əli əleyhissalam Allahın birincisi hüccətidir. Dəlillə, sübutla təsdiq olunmuş imamdır. Allahın xüsusən pakladığı adamdır. Tətir ayəsi var. Allah deyir, mən Həzrət Əlini pakladım. Allahın pakladığı bir adamdır. Allahın pakladığı adam və ilahi elmə də malik olan bir adamdır. Ona bu elm imkan verir ki, yaşadığı məntəqədən, Ərəb yarımadasından Azərbaycana yox, istədiyi yerə neynəsin? Getsin. Deməli, həmən o Süleyman əleyhissalamın yanında olan o heç kim necə getdi uzaq bir məmləkətə, oradan ağır bir cismi götürdü, gəldi, bu Qurana düşdü. Oldu rəsmi bir səfər. Mətbuat bunu neynədi? Qeyd elədi. Amma bundan başqa dəfə bu adam bu işi görə bilərmi? Görə bilər ya bilməz? Bilər də, deməli, bacarırsa, qayda belədir fəlsəfədə. İncazə şeyun marratan fəyecuzu əlfə marra. Bir şey bir dəfə mümkün oldusa, deməli, 1000 dəfə mümkün ola bilər. Bu mümkündürsə, mümkün odur ki, çay kimi axır. Deməli, əgər bu Həzrət Əlidən məqamca çox-çox aşağı olan bir şəxs belə bir iş görə bilirsə, uzaq məsafəni minik filan istifadə eləmədən qət eləyə bilirsə, Ərəb yarımadasından Azərbaycana gəlmək nədir? Həzrət Əli üçün mümkündür. Mümkün başqa məsələdir. Tarixdə Həzrət Əli Azərbaycana gəlib, İmam Həsən Azərbaycana gəlib, İmam Hüseyn Azərbaycana gəlib, bu yoxdur. Tarixdə. Yox, diqqət elə. O bir orada deyir. Demək olar çox yerdə. Məsələn, Həzrət Əlinin ayağı qədimdir ya İbrahim Peyğəmbərin? Nə bildiniz İbrahim Peyğəmbərin ayağıdır Məkkədə? Hə? Yox, bir ayaq var orada. Daş üstündə ayaq, sən getməmsən, bilmirsən. Nə bilirsiniz o Peyğəmbərin ayağıdır? Bəlkə bir dənə ərəb götürüb cızıb, qoyub bura baş uzalladır. Hə, orada şək yoxdur. Nə sübutu var ki? Daşdır da. Məkkə, diqqət elə, Məkkə dəfələrlə yerlə yeksan olub. Dəfələrlə, ha, bir daş daşın üstündə qalmayıb. Nə bildiniz ki, həmən bu məqam İbrahim deyilən, həmən bu ərəblərin ora qoyduğu daşdır. Hə, çünki biz ərəblər deyirik bunu. Hə, çox sağ olun. Ərəblər deyir ki, odur. Hə, biz də neynəyək? Diri odur. Aydın? Şəriət hökmləri var ki, onun arxasında namaz qılmalısan, filan eləmə. Amma odur ya yox. Yəni, ümumən, qısası, Peyğəmbərimizin ümmətindən olan adi bir sıravi mümin eləyə bilər Azərbaycandan getsin Məkkəyə, orada ziyarətini eləsin, və qayıtsın, gəlsin, heç bir mini istifadə eləmədən. Əgər buna xurafat kimi, buna məsələn bir lətifə, nağıl kimi baxan olsa, onda Quranı qoysun kənara. İndiki elmin anlamı telepatiya. İndi hər nə, indiki ilə işimiz elm inkişaf elədi də, eləmədi də bizim Quranımız var. Quran deyir ki, bu şey mümkündür. Mümkündürsə, deməli təkrarı da nədir?